Salam, hər vaxtınız xeyir əziz dostlar. 19 may 2026-cı il. Müharibə bütün şiddəti ilə davam edir. Bugün səhər mən Facebookda da yazmışdım. Ukrayna tərəf Rusiyanın təxminən 16-17 regionuna hücum edib. Aydındır ki, düşmən tərəfdə Ukrayna hücum etməkdə davam edir. Həm də müharibə ona görə şiddətlənir ki, Rus führeri müharibənin o ilana zəhər verən kərtənkələsi Çinin yanındadır. Ona görə bu günlər xüsusi olaraq ağır olacaq. Yəni tərəflər bir-birinə ağır zərbə endirəcək. Biz sizlə proqnozlaşdırmışdıq. Beləliklə əziz dostlar, mən Ukraynada yaşayan dostlarımıza müraciət edirəm. Yəni Rusiya tərəf ağır zərbələr endirməyə hazırlaşır. Ona görə çox xahiş edirəm əziz dostlar, bir belə gözləmişsiniz özünüzü. Allah'a şükür sağ-salamatsınız, özünüzü qoruyun, həyəcan siqnallarına biganə qalmayın. Çünki bu günlərdə Rusiya Federasiyası həm qanatlı raketlərdən, ola bilsin balistikadan mən elə biləm 95% əminliklə demək olar və aerobalistikadan yəqin ki istifadə edəcək. Yəni bütün bunları xahiş edib nəzərə alasınız. Ona görə əziz dostlar, Ukraynanın keçirdiyi əməliyyatlarla da bağlı yəqin xəbəriniz oldu. Dünənləri Axmat alayına edilən hücumlar, sonra Cənub bölgəsində, Stepnogorsk istiqamətində və digər ərazilərdə Ukrayna Silahlı Qüvvələri ağır döyüşlər həyata keçirirlər, əks hücumlar həyata keçirirlər və aydındır ki, düşmən tərəfdə yatmayıb, yəni biləsiniz ki, Pakrovsk istiqamətinə də, Liman istiqamətinə də, bütün istiqamətlərə, o cümlədən Kupiansk ətrafına, şimal istiqamətinə əlavə silahlı qüvvələr gətirir. Bütün bunlarla bağlı axşam efrimizdə daha ətraflı danışarıq. Müharibə bütün şiddəti və ağırlığı ilə davam edir. Bir daha Ukraynada yaşayan dostlarımızdan xahiş edilir. Rusiya tərəfin ölkəmizə, yəni Ukraynaya raket, dron hücumları olacağı ilə bağlı məlumatlar təsdiqini tapır. Odur ki, ən azı 2 qat divar effektindən istifadə edin, yəni hamam otağından belə həyəcan siqnalları olanda. Belə isə deməli, heç nə dəyişmir. Müharibə dediyimiz kimi öz bütün xarakterinə uyğun olaraq mövcudi sonluğuna yaxınlaşır. Aydındır ki, biz gözləyirik ki, bu faiz Rusiyada mühüm hadisələr baş verəcək, yayda Rusiya ağır zərbələr endiriləcək, o cümlədən Rusiyanın qanlı paytaxtı, qanlı Moskva şəhəri. Təşəkkür edirəm diqqətinizə görə, inşallah günlərində axşam hökmən görüşəcəyik. Bir hava Rusiya vəziyyəti görüşdük, amma hökmən danışacağıq. Sağ olun.